Və ən nəhayət, xanımların sevdiyi ən gözəl gündə sizin qarşınızdayıq. Sabahınız xeyir olsun. Sabahın nəbzi verilişi efirdədir. Bugün isə əlbəttə ki, 8 mart Beynəlxalq Qadınlar günüdür. Bu münasibətlə bütün xanımlarımızı təbrik edirəm. Sizə gözəl günlər arzu edirəm. Xanımlar hər zaman təravətli olmalıdır. Xanımlar öz gözəliyini qorunmalıdır və həmçinin də onlara həyatda biz və o əks cinsi nümayəndələri öz dəyərini bildirməlidir. İnanıram ki, bugün xanımlar üçün həqiqətən də onların dəyəri bildiriləcək və xüsusilə də bugün onlar üçün xüsusi hazırlaşan insanlar seçdiyi hədiyələr tərəfindən xanımların könüllərini oxşaya biləcək. Mən sizin hamınızı salamlayıram və sizi salamlamaq istəyən bizim dəyərli qonaqlarımız var, musiqi ansamblı var ki, sözü onlara vermək istəyirəm. Sabahınız xeyir olsun. Bu atəş və şanlıq da elə xanımlarımız üçündür. Musiqiçi dostlarımıza təşəkkürümü bildirirəm. Xoş gəlmişsiniz. Hamınız səfa gətirmişsiniz. Və təbii ki, bugün burada 3 gözəl xanım əyləşib. Sizin də sabahınız xeyir olsun. Bayram münasibəti ilə təbrik edirəm. Hər zaman ətrafınızdakı insanlar tərəfindən dəyərli qalın. Və bugün mənim bu deyimim demək olar ki, xanımların qulağında cingildəyəcək. İlin bir günündə yox, ilin bütün günlərində istəyərdim ki, hər kəs üçün dəyərli olasınız və ən əsası o dəyərinizi hiss eləyəsiniz. Sizə belə gözəl günlər arzu edirəm və qonaqlarımızı təqdim etmək istəyirəm, tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm. Bugün qadınlardan danışacaq, xanımların həyatda rolundan danışacaq. Bugün ümumiyyətlə verilişimizi xanımlara ayırmışıq ki, elə musiqiçilərimiz də bugün xanımların şərəfinə buradadılar. Mən... İstəyirəm ki, qonaqlarımızla sizi yaxından tanış edim. Afina Babayeva, sabahınız xeyir olsun, işgüzər qadın. Xoş gəlmişsiniz, bayramınız bir daha mübarək olsun. Siz də istəyirik ki, tamaşaçılarımızı salamlayasınız, onları təbrik eləyəsiniz xanımlarımızı. Çox sağ olun bizi bugün bu əziz gündə təqdim elədiyiniz üçün, belə təbrikləriniz üçün. Mən də öz adımdan Gəncə şəhərində, Gəncə ətrafında bizə izləyən, bizi bugün görən xanımları təbrik eləyirəm. Hamınıza can sağlığı, ailə səadəti və gözəl bir cəmiyyətdə yaşadığımız üçün sabitlik və sakitlik arzu eləyirik hamımıza. Təşəkkür edirəm. Ağca xanım Atayı, xoş gəlmişsiniz. Samux şəhər bir saylı uşaq bağçası, ərazi ilk partiya təşkilatının sədri. Bayramınız mübarək olsun. Salamlaşın və təbriklərinizi eşidək. Salam, sabahınız xeyir olsun. Mən də öz növbəmdə bütün xanımları Beynəlxalq Qadınlar Günü münasibəti ilə təbrik eləyirəm. Onlara sağcan arzulayıram, ailə səadəti arzulayıram. Arzu eləyirəm ki, həmişə üzləri gülsün. Çox sağ olun. Digər xanım qonağımız isə Dilarə Hacıyeva, Göyərçin Nitq İnkişaf Mərkəzinin rəhbəri. Xoş gəlmişsiniz. Mikrofonu götürün zəhmət olmasa. Hər kəsi salamlayıram. Bütün Azərbaycan xanımlarını 8 mart Beynəlxalq Qadınlar Bayramı münasibəti ilə təbrik edirəm. Uzun ömür, can sağlığı arzulayıram. Təşəkkür edirəm, çox sağ olun. Bu arada xanımlarımızı unutmayan bir gül salonu var ki, xanımlarımıza gözəl çiçəklər hədiyə edib. Xarı Bülbül Gül Salonuna təşəkkürümüzü bildiririk ki, bugün 3 bu gözəl xanım üçün gözəl çiçəklər göndəriblər və mənim də çox xoşuma gəldi. Həmçinin elə bildim ki, sadəcə qonaqlarımız üçün gəlib. Sən demə, Xarı Bülbül məni də yaddan çıxartmayıb. Ona görə xüsusi təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, var olsunlar. Və bugün yenə qeyd etmək istəyirəm ki, mövzu elə xanımlar olacaq.
Ona görə sizə sual vermək istəyirəm. Amma bu arada mən gələn musiqiçi dostlarımızla yaxından tanış olaq istəyirəm. M-Trio qrupu buradadır. Rabil Hacızadə. Bir gəlin ona tuş verəkmi? Hə? Xəyal Əliyev, xoş gəlmişsiniz. Onun üçün də bir dənə gəlsin. Bəli, Musa Əliyaroğlu, xoş gəlmişsiniz. Və mən istəyərdim Musa bəy mikrofonu götürsün. Zəhmət olmasa istəyirəm ki, üçlükdə, üçünüz də xanımlarımızı təbrik edəsiniz. Buyurun, zəhmət olmasa. Salam, sabahınız xeyir olsun. Sabahınız xeyir. Mən burada əyləşən xanımlarımızı da təbrik edirəm, sizi də təbrik edirəm. Çox sağ olun. Bütün xanımlarımızı 8 Mart bayramı münasibəti ilə təbrik edirəm. İnşallah. Digər yoldaşlarımıza ötürəkmi mikrofonu? Sabahınız xeyir olsun. Ümumi Azərbaycan xanımlarını, dünya xanımlarını təbrik edirəm. Təşəkkür edirəm. Təbii ki, bax bu gözəl studiyamızda əyləşən və eyni zamanda sizləri də ürəkdən təbrik edirik. Çox sağ olun. Arzu edirik hər zaman bax belə güləriz. Xoş təəssüratlı olasınız inşallah. Təşəkkür edirəm, çox sağ olun. Rabil bəy, xoş gəlmişsiniz. Sabahınız xeyirli olsun. Mən də başda öz anam olmaqla bütün analarımızın bayramını təbrik edirəm. Azərbaycan xanımlarının bayramını təbrik edirəm. Təşəkkür edirəm. Hər zaman bu il bizim üçün düşərli olsun. Qarşıdan da Novruz bayramı gəlir. İnşallah analarımız üçün də, xanımlarımız üçün də düşərli bir il olsun. İnşallah. Mən istəyərdim ki, bəlkə bir ansambl da təqdim eləyəsiniz. Kim bu haqda? Təqdimatı kim etmək istəyir? Hə? Buyurun. Fərqi yoxdur. Yəni bizdə qrupda aha. Bir tanış olaq adlarını bilək. M-Trio instrumental ansamblı. Aha. Skripkada Vüsal qardaşımız. Çox yaxşı. Nəfəs alətlərində Vali. Qarmonda Orxan. Zərb alətlərində Qabil. Bəli. Nağarada Rizvan. Çox gözəl. Bongidə Gündüz qardaşımız və klavişdə Vasif qardaşımız. Bir dənəsini unutduz deyəsən. Səs rejissorumuza, dəyərli qardaşımız Elçin. Bəli, hamınıza təşəkkürümü bildirirəm. Mən də öz adımla, xanımlarımızın adına, sizin ailənizdə, sizin üçün önəmli olan xanımlar, kimlər varsa hamısını təbrik edirəm. Qeyd etdiyim kimi, gəlin onlara ildə bir dəfə dəyərlərini göstərməyək. İlin hər günündə xanımlarımızı ovuc içində saxlayaq. Onlara bu gözəl hissi yaşadaq. Və istəyərdim ki, elə bu məqamda sizdən gözəl bir musiqi gəlsin. Hı? Buyurun. Gələ
təşəkkürümü bildirirəm dostlar. Çox sağ olun. Çox təşəkkür edirəm. Xanımlarımız, istəyirəm sizə bir sual ünvanlayım. Və bu sualı düşünürsünüz ki, daha çox hansınız gözəl izah edərsiniz? Qadın kimdir? Qadını necə izah edərdiniz? Çox gözəl sualdır. Qadın kimdir? Qadın həyatda ən zərif, ən incə, ən müqəddəs bir varlıqdır. Qadınsız həyatı təsəvvür etmək olmaz. Çünki qadın bir anadır, qadın bir həyat yoldaşıdır. Xanım belə cavablandırdı. Ağca xanım, gəlin görək necə cavablandıracaq. Qadın kimdir sualına? Necə cavab verəcək? Qadını necə təsəvvür eləyir? Belə deyilir ki, kainatı Allah Taala 6 gün 6 gecəyə yaradıb. Və eləcə də əvvəlcə kişini yaradıb, sonra onun qabırğasından qadını yaradıb. Qadın bir anadır. Hər birimizin beşiğimizin başında sabaha dək gözünü qırpmayan, nəvazişlə onu böyüdən anadır. Qadın hər evin ocağını, işığını yandıran bir gəlindir. Qadın bir sevgilidir. Qadın bir qız evladıdır. Və əlbəttə ki, hər bir güclü kişinin arxasında bir qadın dayanır. Bu mövzu ilə də bağlı biz danışacaq. Afina xanım, sizi eşidək. Mikrofonunuz var sizin. Var. Bu sualı mən belə cavablandırardım. Qızlar çox gözəl dedilər bunu. Mən bir kəlmə deyərdim ki, qadın cəmiyyətin incisidir. Və hardasa mən inanmıram ki, o kişilərin qabırqasından yaranan bir məxluqdur. Mən onu incidən yaranmış, gözəl hisslərdən yaranmış, hissiyyətdən yaranmış bir varlıq kimi dəyərləndirirəm. Hesab edirəm ki, kişilərin xətrinə dəyməsin. Hərçəndə hər iki cins bir-birini tamamlayır. Bəli. Amma qadınsız, ümumiyyətlə, kainat imkansız bir olardı ki, həyatın davamı, həyatın bəzəyi, gözəlliyi qadınlardır. Mənsə belə bir əlavə edərdim ki, qadının yaradılışı ilə sanki həyat yenidən başlayıb və ən gözəl həyat başlayıb. Nə yaxşı ki, həqiqətən də xanımlarımız var. Yoxsa həyatın nə maraq olardı? Mənə elə gəlir ki, həyat çox maraqsız olardı. Hə, bəylər? Sizin üçün çox maraqsız olardı. Bəlkə də o zaman o hissləri bilməzdiniz, amma ki, bugün qadınların varlığı ilə artıq bəylər qadınsız həyat çox maraqsız olardı deyə düşünürlər. Və gözəl xanımlar və bizim bəylərimiz, biz qısa bir fasilədən sonra davam edəcəyik. Siz hal-hazırda sabahın nəbzi verilişini izləyirsiniz. Qısa bir fasilədən sonra davam edirik. Gözlerinin rengi deniz Almaya benzer yanağın var Ha yüzün aydan da temiz Gamça dudağlarda gülüşler Yine gözlerime görünsün Benim annem aman öpüşler Yine etrafıma bürünsün Çadır dağlarda gülüşler Yine etrafıma bürünsün Beni benden alan öpüşler Yine gözlerine görünsün Güller saydım sana çattı bezizi Derdi gönül başımdan attı bezizi Tek seni fikirleşip yattım ezizi Gülleri saydım sana çattım ezizi Derdi gemi başımdan attım ezizi Yokuna gelmek için, üzünü görmek için Tek seni fikirleşip yattım ezizi Yokuna gelmek için
yaşım, tek seni fikirleşim, yaktım azizim. Görmece kalbim közelir, her yeni bakışımla bir yeni dünya düzelir. Gönçe dudağlarda gülüşün, yine gözlerime görürsün. Yine gözlerime görünsün, beni benden aman öpüşler, yine etrafıma fırlısın. Günleri saydım sana çattım ezizim, derdi gemi başımdan attım ezizim. Yuhuna gelme için, üzünü görme için, tek seni fikirleşip yattım. Günleri saydım sana çattım ezizim, derdi gemi başımdan attım ezizim. Kuna gelme yaşım, hüsünü görme yaşım, tek seni fikirleşip yattım ezizim. Kuna gelme yaşım, hüsünü görme yaşım, tek seni fikirleşip yattım ezizim. Mahnının sözlərində siz qarşı tərəfə olan, yəni hisslərinizi aşılamış olursunuz. Bu haqda özünüzün də fikrinizi eşitmək istəyərdik. Biz bu musiqini seçəndə xüsusilə elə xanımlarımızı nəzərimizdə tutduq ki, bugün repertuarımızda həzin musiqi yoxdur.
Ancaq ki bir musiqi seçdik ki, xanımlarımız üçün gözəl bir musiqi ərmağan eləyək. Bu söz əlbəttə ki, sözsüz də ki, bu musiqi Azərbaycanımızın tanınmış mühəndlərindən Eyüb bəyin repertuarındandır. Biz də yəqin ki, bizi üzr hesab eləyər ki, biz onun repertuarına belə deyim də müraciət eləmişik. Amma gözəl ifa edirsinizsə, haqqının mahnının verirsinizsə, yəqin ki, orada heç bir narahatçılıq yoxdur. Təşəkkürümü bildirirəm. Təşəkkürlər. Çox sağ olun. Gəlin danışaq qadınların həyatdakı rolundan. Afina xanım, sizdən eşitmək istəyərdik. Biz bayaq qadına bir tərif deyirik. Qadın kimdir cəmiyyətdə adı ilə? İndi deyirsiniz qadının həyatda rolu. Elə onun tərifindən irəli gəlir ki, qadın həyatda nədir? Həyatın mənası, həyatın incisi, bayaq dediyim kimi. Ailəni bir-birinə bağlayan, evladları dünyaya gətirən, tərbiyə eləyən, kamil vətəndaşlar, ləyaqətli evladlar böyüdən, gözəl həyat yoldaşı. Və son illərdə əlbəttə qadının üzərinə cəmiyyətdə yenə bir öhdəlik düşüb. Bu da mənim öz sənətimlə, işimlə bağlıdır deyə yaxından tanışam. Qadın sahibkardır, qadın biznes xanımıdır, qadın təhsildə, mədəniyyətdə, səhiyyədə öz sözünü demiş bir varlıqdır və yəqin ki, mənlə razılaşarsınız ki, bu sahələrdə, bu sektorlarda qadın aparıcı qüvvədir. Bəli. Bundan da başqa cəmiyyətin içində qadının seçkili orqanlarda, siyasi orqanlarda, ictimaiyyət arasında özünün xüsusi yeri, nüfuzu var ki, bəli, onsuz hər şeyin dadı qaçar, mən belə deyərdim. Təhsilli qadın təhsilli gələcək deməkdir. Ağca xanım, fikrimizlə razılaşırsınızmı? Əlbəttə, tam doğru vurğulanır. Ümumiyyətlə, müstəqil Azərbaycan Respublikasının bir növrəsi qoyulduqda qadın gender bərabərliyində, gender bərabərliyi nəzərdə tutulmuşdu. Bəli. Bugün qadınlarımızı bütün sahələrdə görmək mümkündür. İstər həkim, müəllim, istər incəsənət sahəsində millət vəkili, nazir, hətta Respublikamızın, Azərbaycan Respublikasının vitse-prezidenti, yəni bütün sahələrdə qadınları görmək mümkündür və görülür. Bu ənənə bugün də qorunub saxlanılır qadınların gender bərabərliyi. Onlara olan bu diqqət və qayğıdan irəli gəlir. Eyni zamanda, bəli, təhsilli qadın təhsilli gələcək deməkdir. Ümumiyyətlə, qadına və yaxud da ki, kişiyə fərqi yoxdur. Təhsili hansı yaşından təbliğ eləməli? Adətən elə qızlarımız var ki, 18 yaşdan başlayırlar işləməyə. Təhsili qızlarımız var ki, işləyirlər. Yəni, onun fərqi yoxdur, yaş fərqi yoxdur. Yox, uşaq yaşlarından danışıram ki, 18 yaşından başlamaq lazımdır. 18 yaşından təhsil vermək lazımdır. Ancaq belə deyərdim ki, uşaqların... Sualım budur ki, yəni uşaq yaşından, bəli, uşaq artıq yaşlarına, ona təhsili, artıq neçə yaşından? Məktəbə qədər təhsildən başlayır uşaqların təhsili. Bugün məktəbə qədər təhsildən başlayır və bilirik ki, ölkəmizdə bütün rayonlarda, bütün şəhərlərdə, bütün kəndlər və qəsəbələrin hər birində məktəbə hazırlıq müəssisələri hazırda fəaliyyət göstərir və gözəl binalar tikilir onlar üçün, onlar üçün gözəl şərait yaradılır. Bəli, təhsil uşaqların körpəliyindən başlayır. Buyurun, Afina xanım. Mən bir müdrik insanın sözü ilə cavab verərdim bura ki, buyurun. Bir kişi gəlir, bir müdrik insandan soruşur ki, mənim uşağımın 40-ı çıxıbdır, mən onun tərbiyəsinə nə vaxt başlamalıyam? O da deyir ki, artıq 40 gün gecikmisən. Mən hesab edirəm ki, uşaq doğulduğu bir gündən, ananın qucağına verilən bir gündən onun təhsili də, tərbiyəsi də cəmiyyət arasında gələcək mövqeyin də təməli qoyulur. Ona görə qızlar öz sənətlərindən irəli gələn sözləri dedilər, amma uşaqların gənc nəslin tərbiyəsi doğulduğu bir gündən ta qəbir evinə qədər davam edir. Bəli. Bəs təhsilli əlavə etmək istəyirsiniz? Buyurun. Xeyriyyətçi Zeynalar Hacı
Hacı Zeynalabdin Tağıyev belə bir söz işlətmişdi ki, təhsilli qız təhsilli anadır. O evlatlarının yaxşılığı üçün çox şey edə bilər. Bəli. Bəs yaxşı, təhsilli və təhsilsiz qadınları biz necə ayıraq və onların bir-birindən fərqini? Ki, ən azından hal-hazırda bizi izləyən tamaşaçılar arasında təhsilli əyləşən xanımlarımız da var və təhsilsiz olan xanımlarımız da var. Hərçənd ki, bəlkə də onların bəziləri elə yaşdadılar ki, təhsil almadıqları üçün çox peşmandılar. Bəlkə də bunlar onların həyat tərzindən irəli gəlib ki, onlar təhsil ala bilməyiblər. Gəlin, xanımlarımız bəzən bu məqamda çox vaxtı rayonlarda, bölgələrdə geridə qalırlar. Bəlkə də öz hüquqlarını tam bilmirlər, bundan irəli gəlir. Bu haqda nə demək istəyərdiniz? Məsələn, mən fikrim burada bu olardı ki, mənim üçün fərqi yoxdur. Təhsilli ana, təhsilsiz ana, hamısı o zirvəyə qalxırlar, anadılar. Hamımız üçün başımızın tacıdılar. Amma təhsilli qadın, bir belə bir məsələ də deyirlər, təhsilli kişi bir təhsilli evladın təhsilinin təməlini qoyur. Amma təhsilli qadın bir ailədə doğulan bütün uşaqlarının təhsilini və hətta ətrafının da təhsilinə səbəbkardır. Bəli. Əlbəttə istəyərdim ki, bizim qızlarımız bu sahəyə daha diqqətli olurlar. Ümumiyyətlə, ailələrimiz qızlara təhsil verməsini həmişə üstün tutalar, oğul evlatlarından da üstün tutalar. Amma ana olandan sonra təhsilli, təhsilsiz o ana qayğısı, ana məhəbbətini hər birimiz görürük. Bəli. Ona görə o təhsili mən belə yüksək dərəcəyə qaldırmazdım ki, analıq missiyasında təhsilin rolu olsa da bir o qədər böyük deyil. Bəs bugün Azərbaycanda təhsil nə dərəcədə inkişaf edib? Bu haqda kim danışmaq istəyər? Yəni, kifayət qədər inkişaf edib əlbəttə ki, amma siz nə demək istəyərdiniz bu haqda? Gündə təhsil olan qızlarımızın sayı hesabı çoxdur. Çoxdur. Bəli. Bəs bugün təhsil alan qızlarımızın arasında daha çox hansı ixtisasa sahib olanlar var? Ən çox hansı ixtisası seçirlər, vaxtını bilmək istəyərdim. Olduğu üçün, bir psixoloq olduğum üçün, şəxsən deyərəm ki, psixoloqa görə həkimlik, müəllimlik. İndiki devirdə elədir ki, bəzi kişilərimiz qısqanc olduğu üçün çox vaxtı qadınlarımız müəllimlik sənətinə yələnirlər ki, geçsinlər dərslərini desinlər, çıxsınlar, gəlsinlər. Aha, amma düşünürsünüz ki, qadın, Afina xanım buyurun, əlavə etmək istəyir. Bilirsiniz, təhsildə ümumən ölkədə təhsildə məşğul olan işçilərin 44% qadındır. Mən maliyyəçi olduğum üçün üzr istəyirəm, rəqəmlərə daha çox üstünlük verirəm. Aha, buyurun, və bugün bizim ölkəmizdə son illərdə yaranan sahibkar qadınlar bir sinifi formalaşıb və sahibkar qadınlarda ümumi sahibkarların sayının 33% qədərdir. Bu deməkdir ki, cəmiyyət lazımlı dərəcədə təhsillənib, kamilləşib və bu günləri qadının təhsildə, səhiyyədə, mədəniyyətdə bayaq dediyim kimi rolu çox böyükdür. Ona görə ki, məhz bu sahələr daha çox incəlik, hissiyyat, emosional hisslərin daha çox tələb eləyir. İndi bəyək müəllimə dedi ki, psixoloqlar, amma mən hesab eləyirəm ki, elə bu sahələrə qadınlar çoxluq təşkil eləsə, cəmiyyət ancaq udar bundan. Bəzən bir iş var ki, onu qadın işi kimi görmürlər. Amma halbuki o işin sahibi qadındır. Hərçənd ki, bunu bəylərimiz kənardan izlədiyi zaman deyə bilərlər ki, yox, elə bu kişi işidir. Amma qadın həmin işin sahibi olaraq o qədər gözəl işini idarə edir ki, bəzən kişilər sizcə buna paxıllıq edirlər, deyirlər ki, niyə qadın bu işin sahibidir? Yoxsa kişidən yaxşı qadın bu işi təbliğ edirmi deyə? Bunu necə aydınlaşdıraq? Bilirsiniz, kişilər adətən məntiqə, səbrə daha çox fikir verirlər. Hətta güc vasitələrinə daha çox önəm verirlər öz fəaliyyətlərində. Qadın isə, bayaq dediyim kimi, işə daha çox emosiyalar gətirir, daha çox incə hisslər gətirir. Ona görə mən hesab edirəm ki, ümumiyyətlə cəmiyyətdə qadın kişi işi yoxdur. İş var ki, əlbəttə, daha çox fiziki qüvvət tələb eləyirsə, biz bunu adətən aid eləyirik kişilərə. Amma bugün kişi, qadın əmək fəaliyyətində hər ikisi mən hesab edirəm bərabərdir. Son zamanların statistikasına əsaslanaraq deyirəm ki, bu dəqiqə
müəllimlər daha çox xanımlardır, nəinki bəylərimiz. Bu nədən irəli gəlir? Niyə bəylər dərs deyə bilməzlərmi ki? Ancaq musiqiçi mi olmalıdırlar? Ancaq sahibkar mı olmalıdırlar? Bəylər, bu haqda nə düşünürsünüz? Mən sizin fikrinizi eşitmək istəyərdim. Niyə məhz bugün bütün məktəblərimizdə demək olar ki, az sayda kişi müəllimlər var? Sizin düşüncənizlə, Rabil, ola bilməzdinmi sən? Dərs deyə bilməzdinmi? Mən dərs deməyə, belə deyim, belə biraz öncə də qeyd elədim. Yəqin ki, kişilərin o qədər səbri çatmır dərs deməyə. Ancaq ki, dərs deyən müəllimlər də var. Aramızda, məsələn, xəyal müəllim işləyir. Musiqi məktəbində. Musiqi sahəsində müəllim işləyir. Mənə elə gəlir ki, biraz müəllim olmaq çox məsuliyyətlidir həqiqətən. Bəlkə elə bu haqda da Xəyal bəyin özü danışsın. Uşaqlarla işləmək çox mu çətindir ki? Yəni, bunu sırf qadınlar mı etməlidir? Xəyal bəy, siz öz işinizdən necə məmnunsuz, razısınız? Mən öz işimdən çox məmnunam, həqiqətən də. Yəni, mən ümumi təhsil alanda bunu öz müəllimimdən götürmüşəm, həvəslənmişəm. Həqiqətən də çox müəllimlik, çox, mən belə deyəm, çox şərəfli bir peşədir, həqiqətən də. Həm də çətindir. Ümumi bayaq siz sual verdiniz ki, həm də eyni zamanda bəylər fiziki işlə məşğul olanda daha gözəl olur da kişilər üçün mən belə başa düşürəm. Ona görə çoxluq qadınlarda təşkil edilməli. Kişi güclü varlıqdır, qadınsa zərif, incə varlıqdır. Məhz buna əsaslanaraq. Bəli. Afina xanım, gender bərabərliyi nə dərəcədə qorunur? Gender bərabərliyi deyəndə biz kişi və qadın hüquqlarının, onların haqlarının bərabərliyi düşünürük. Bizim cəmiyyətdə bugünü gender bərabərliyi tam qorunur. Mən hesab edirəm ki, hətta bir qədər də qərarından, qaydasından kənara çıxıb. Mən heç istəməzdim ki, bizim də cəmiyyətimiz bir çox Avropa ölkələrində olduğu kimi, Amerikanın özündə olduğu kimi feminist cəmiyyət olsun. Mən bunu qəbul eləmirəm, çünki bizim milli dəyərlərimiz var, milli mentalitetimiz var ki, bəli, müəyyən şeylərdə qadını bir çərçivədə saxlanılması daha yaxşı olardı. Bayaq müəllim dediyi kimi elə, qoy kişilər təkcə fiziki gücü lazım olan işlərdə işləsinlər, belə deyək, qadınlarımızı qorusunlar bu sahədə. Amma hüquq barəsində bizim cəmiyyət bugün bir çox cəmiyyətlərdən irəlidədir. Bizim elə təkcə elə onu götürək ki, hələ 100 il bundan qabaq bizim qadınlarımıza seçki hüququ verib yeni yaranan Azərbaycan demokratik devləti. Yəni bu o deməkdir ki, burada bizim həm şəriətimiz, dinimiz, həmi özümüzün milli mədəniyyətimiz bu şeyləri qoruyur özü, qiymətli hesab eləyir və buna artıq belə dəyər vermək də çox yox, kişi ilə qadın bərabərdir. Mən bir addım geri çəkilməsini qadınların istəyərdim ki, o zərifliyi, şuxluğu, o qorunmağı özlərinə vacib bilələr. Elə hər şeydə qabağa atılıb, yox, bərabərlik, gender, feminizm bu anlayışları bir qədər konservasiya eləmək istəyərdim. Aha, bu sözünüzə əsaslanaraq bu sualımı vermək istəyərdim. İstərdim digər xanımlarımızdan biri cavablandırsın. Daxilən azad qadınlar deyirlər iş həyatına can atır. Kim cavablandırar? Ağca xanım fikirləşir. Buyurun, yəni daxilən azad qadınlar iş həyatına daha çox can atır və yaxud da ki, necə xanımlar iş həyatına daha çox can atırlar. Bugün elin qeyd elədiyimiz kimi artıq qadınların hüquqları qorunur və istər ailədə, istər iş həyatında onların hüquqları qorunursa qadınlar daxilən elə azaddırlar. Və bugün qadınları sırf müəyyən sahələrdə, yox bütün sahələrdə biz görürüksə elə bu qadınların azadlığıdır. Bayaqları dedilər ki, hər bir güclü kişinin arxasında güclü də bir qadın dayanır. Bəs güclü qadının arxasında kim dayanır? Əlbəttə ki, kişilər. Hər bir qadının kariyerası üçün kişi mənəvi, yeri gəldikdə maddi dayaq olursa da onların kariyerası üçün bir uğurdur. Mən elə başa düşürəm ki, Afina xanım da bu haqda fikrini söyləyəcək və bilmək istəyədi, Afina xanım gücü kimdən alıb?
Çox maraqlıdır. Bilirsiniz, mən hesab edirəm ki, hər bir qadının da, kişinin də iş kariyerasında, onun qurulmasında, onun müvəffəqiyyətində təməl onun ailəsidir. Təməl həmin o cütlüyün hər ikisi biri-birinə kömək olarsa, hər ikisinin kariyerası dağılır. Belə deyək, Allaha da xoş gedir, müvəffəqiyyət də tapılır, urzu, xeyr, bərəkət də o ailədə daha çox olur. Hər ikisi bir-birini dəstəkləyərsə, bir-birinə kömək olarsa və ailədən gələn dəstək kimi qadını heç nə güclü eləmir. O ailədən kömək görəndə baxırsınız ki, bizim bir çox bugün uğurlu kariyerası olan iş adamlarımız, qadınlar var. Onların təməlinin hamısını ailədə görürəm mən. Bəzən ailədə həqiqətən də ağıllı, savadlı, işə sahib ola biləcək bir xanım olur. Və bu evin də idarə etməsi bəydədir. Bəy yetərincə qazançlı bir insandır, şəxsiyyətli bir insandır. Buna baxmayaraq, yəni qadının işləməsinə yaxşı baxmır. Mən evi dolandırıramsa, ehtiyac yoxdur xanımın işləməyinə və amma əslində xanım da işləsə, büdcəyə kömək etsə, ailəyə kömək etsə, bərabər çalışsalar, yaxşı olar deyə düşünürük. Amma bəzən bəylərimiz bu işə qarşılıq vermirlər, yaxşı fikir bildirmirlər. Buna nə deyərdiniz bəs? Bugün hər şey maddiyyətə bağlı deyil təbii. Əgər o evi təmin eləyirsə, ailənin bütün xərclərini qarşılayırsa, bu hələ tam belə deyək, kamillik deyil. Ona görə mən elə bəyləri düzüb başa düşmürəm. Söhbət ondan getmir ki, o kifayət qədər evə qazanc gətirir və onun xanımı evdə oturmalıdır. Əgər o xanım təhsilli, ağıllı, ailəni idarə eləyirsə, deməli o gözəl kariyera da qura bilər. O onun artıq, mən hesab edirəm ki, hüquqlarının tapdanmasıdır. Ona işə qoymamaq, onun hər şeyi gətirib maddiyyətə bağlamaq ki, hər şeyin var evdə otur, bu düzgün yanaşma deyil. Bu mən bir qədər fikirləşirəm ki, biraz da kişilərimizin egosundan da asılıdır ki, qısqançlığından da asılıdır ki. Biz sizin fikrinizi öyrənmək istəyirik, amma bizim qısa fasiləmiz var. Qısa fasilədən dərhal sonra bu mövzuyla ətraflı geniş danışacaq. Neçə yaşım var, yatıb uyanmışam, niyə subay qalmışam? Ay ana məni evləndi, gör neçə yaşım var, yatıb uyanmışam, niyə subay qalmışam? Keçib ömrün baharın, dən düşüb saçlarıma, ver mənə şad xəbəri, getirim dostlarıma. Keçib ömrün baharın, dən düşüb saçlarıma, keçib ömrün baharın, dən düşüb saçlarıma.
üçünüz de yatıp kalmışsınız, yoksa evlenen var aranızda? Musa yatıp kalır. Musa. Musa'nı oyatmak lazım. Ve öyle bizim de bir bayağı biraz heyecandan mı diyeyim, yadımızdan çıkmıştı. Size bir gül hediyemiz var. Ay çok sağ olun. Onu da istedik ki teşekkür edeyim sizlere. Arzu edeyim her zaman bak böyle. Hoş günler keçirək inşallah. Her zaman bak böyle güleriz görə sizleri. Teşekkür ederim, çok sağ olun. Bir daha təbrik edirik. Mən bu gülləri bütün kollektiviniz adından alıram. Hər birinizə də təşəkkürümü bildirəm. Çok sağ olun mənim də düşündüyünüz üçün. Mən bu məqamda xanımlarımız icazə verərsə, buradan bir nəfəri təbrik etmək istəyirəm. Nəinki bir nəfəri. Kəpəz televiziyasının bilirsiniz, çox böyük bir kollektivi var. Kadr arxasında çalışan xanımlarımız var. Buradan bütün xanımlarımızı təbrik edirəm. Onlara gözəl günlər arzu edirəm. Xanımların ürəklərində arzuları çox olur. Mən bilirəm ki, bu gündə o xüsusi arzularını dilə gətirirlər. Və inşallah ki, siz o arzularınıza çatasınız. Hal-hazırda mənim əziyyətimi çəkən bir dənə də xanım var. Bu Ayla xanımdır, bizim prodüser, verilişin prodüseri. Onu da təbrik edirəm, çox öpürəm, çox sağ olsun. Və həmçinin də bugün bir insan üçün iki qat bayramdır. O xanımın adını buradan açıqlamaq istəyirəm. Və sizdən istəyirəm ki, hazır olasınız. Musa bəy, hazır olasınız. Çünki bugün bir xanımın doğum günüdür. Firuzə xanım Əliyeva, bizim televiziyamızın redaktoru, gözəl xanım, gözəl ana. Hətta onun həyat yoldaşı da bizim televiziyanın nümayəndəsidir, əməkdaşıdır. Buradan səni... Buradakı qonaqlarımız adından təbrik edirəm. Kollektivimiz Kəpəz Televiziyasının adından təbrik edirəm. Yenə deyirəm, Firuzə xanım o qədər gözəl, zərif, incə bir xanımsız ki, sizə belə həyatda da bu gözəlliyi, zərifliyi, incəliyi arz edirəm. Sizin şərəfinizə bizim musiqiçilərimiz gözəl olmamı səsləndirəcək. Təbii ki, biz də təbrikə qoşuluruq. Aha. Elə bir qısa olaraq bir duş səsləndirək. Bəli, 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 bəli. Alt günün şad günün mübarəkdi mübarək, ad günün şad günün mübarəkdi mübarək, alt günün şad günün mübarəkdi mübarək, ad günün şad günün mübarəkdi mübarək. Təşəkkür edirəm, çox sağ olun. Firuzə xanım sizə təşəkkürünü bildirir və həmçinin də 8 mart günü xüsusilə yenə doğum günü olan xanımlarımız var yəqin ki. Fərqi yoxdur, bəlkə 8 mart günü bəylərimizdən də kimlərsə dünyaya gəlib. Onları da təbrik edirik, hər birinizə can sağlığı arzu edirik və bu xatırlatmanı mənə etdi bizim operatorımız. Səbuhi bəy, ona da təşəkkürümü bildirəm, onun da ailəsindəki xanımları təbrik edirəm. Əslində mənim xəbərim var idi, amma ondan cəsarəti alıb bu təbriki etdik. Çox sağ olun, siz də var olun. Bir də dedilər ki, Qəmərin yenə hədiyəsi var. Mən istəyərdim ki, o hədiyəmi də gətirsinlər, görüm. Maşallah, bugün Kəpəz televiziyasının qapısı açıqdır, hədiyələrimiz də bir-birinə nadir. Bu insanı da gəlin bir alqışlayaq dostlar. Bizim dəyərli qardaşımız Elcan. Mənə bu hədiyəni gətirdi. Elcan bəy gətirdi, hansı ki o da sizin əziyyətinizi çəkir. Dünən axşam mənə birə qalmış zəng eləyib ki, Qəmər filan aparaturada bunu necə edək, bunu necə edək, mənə nə xəbərim var axı. Bu işləri təbii ki, prodüserimiz bu işləri efirdə işləyən insanlar bilir ki, yəni demək istədiyim odur ki, sizin əziyyətinizi çəkən insanlardan biridir. Bəli, bu gülü o mənə təqdim elədi, amma bu gülü göndərən kimdir? Bu gülü mənə göndərib Xarı Bülbül. Mən onlara təşəkkürümü bildirirəm, çox sağ olsunlar. Buradan təşəkkürümü həm də onların telefon nömrəsini xatırladaraq, ünvanlarını söyləyərək bildirmək istəyirəm. Xarı Bülbül Gül mağazası, telefon nömrəsi 070-560-21-21. Digər nömrələri 055-266-27-77 və digər nömrələri isə 022-256-46-56. Ünvansa Gəncə Şəhəri Şeyh Bahəddin 35, Köhnə Bazarın yanı. Təşəkkürümü bildirirəm, çox sağ olun. Sizin də xanımlarınızı biz ürəkdən təbrik edirik. Və bizim mövzumuz fasilədən, musiqidən sonra davam edir əlbəttə ki, xanımlar mövzusu. Dilara xanım danışmaq istəyirdi bu mövzu ilə bağlı. Buyursun, onun fikirləri bizim üçün önəmlidir. Mən onu demək istəyərdim ki, bəzi kişilərimizin egosu, egolar o qədər güclü olur ki, o xanımlarını qısqanır. Ona günə də bəzən icazə vermirlər ki, işləsinlər. Aha, buna görə məhz. Bəli. Bəlkə də bu
fikir onlarda yaranır ki, birdən xanım işləyər və məni qabaqlayar. Ola bilər, ola bilər. Məndən daha çox nailiyyət qazanar. Nailiyyət qazana bilər, o da bilər. Amma bizim özümüzün öz mentalitetimizdə də o da ki, biz hər zaman kişini lider kimi görürük. Xanımların danışmaqla sözü heç bir zaman bitməz. Və bir də deyirlər ki, xanımlar yaman çox danışır. Bununla bağlı fikrinizi işitmək istəyərdi. Həqiqətən də belədir. Yəni deyirlər, hələ çox sözü var, ümumiyyətlə xanım çox danışandır. Onu etiraf edək ki, hər hansı, yəni özümüz bir məsələni, bir mövzunu müzakirə edəndə onu qutara bilmirik. Onda da kişilərdə qısqançlıq yaranır. Yenə qısqançlıq. Bəli. Ax bu qısqançlıq. İnsanları bəlaya salıb. İstər xanımlarımızı, istər bəylərimizi. Bəs Ağca xanım bu haqda nə deyərdi? Ağca xanım, sizin iş fəaliyyətiniz ailənizə təsir göstərmir ki? Yəni, bugün uğurlu bir karyeranın sahibisiz və bugün hal-hazırda efirdə əyləşmişsiz, Kəpəz televiziyasının qonağısız. Və bununla bağlı sizin evinizdəki bəylər, yəni sizin bu uğurunuza fikirləri nədir? Bu haqda bilmək istəyərdik. Ümumiyyətlə, bütün bayaq sadaladığımız sözlər qısqançlıqdan dedik kişilərin, qısqançlığından irəli gəlir. Bəlkə də tək qısqançlıq yox, onlar istəyirlər xanımlarına daha çox qayğı bəsləsinlər, daha çox diqqət göstərsinlər. Əlbəttə, qadınlar da bunu başa düşməlidir. Yəni, o qısqançlıq da müəyyən yaş dövründə olan bir hissdir. O müəyyən vaxtdan sonra bir qədər, bir az sakitləşəcəkdir. Yəni, hər şey öz yoluna düşəcəkdir. Ailədə gərək qarşılıqlı anlaşma ola və hər şeyə bizim milli mentalitetimiz var. Gərək hər şeyi, necə deyərlər, dözək. Belə deyək. Bəs sizcə qadınlar? Bugün, bəli, işləməyimin, ailəmin heç bir problem yoxdur. Daha doğrusu, belə deyərdim ki, hətta yoldaşım kömək eləyir. Hətta? Bəli. Bəs yaxşı, ümumiyyətlə, qadınlar daha çox qısqanır, yoxsa bəylər? Bəylər buna nə cavab verərdilər? Yəni, qarşı tərəfin qısqançlığı, xanımların qısqançlığı sizi bezdirmir ki? Və yaxud düşünürsünüz ki, onlar daha çox qısqançdır, siz az. Bu haqda fikrinizi bilmək istəyər. Bir şey qısqançlıq varsa, orada bir sevgi var. Aha. Sevməyən insan, yəqin ki, mən belə başa düşürəm, qısqana bilməz. Ona görə, yəni, şəxsən mən özümdən danışım, mənim çox xoşuma gəlir qısqanlar. Xoşunuza gəlir ki, sizi qısqansınlar. Bəli, təbii ki, o mən istəyən insandırsa. Sizi bezdirmir? Nü, qədərində də təbii ki. Təbii ki, qədərində olanda daha gözəl olur. Mən şəxsən mənim özüm də qısqans bir insanım. Üzr istəyirəm, yoldaşım da qısqans bir insandır. Keçinib gedirik şuralar. Belə maşallah, gündə toylardasız, keçinib gedirik hətta deyir. Gündə toylardasız, gözəl xanımlar görürsünüz, evə gedəndə başlayırlar. Təbii ki, bizim sənətimiz də biraz təsir göstərir, istərsəməz. Yəni, xalqın içində olan insanları, məclislərdə olan insanları, xanım müğənnilərimizlə bir yerdə, məsəl üçün, toylar oxuyuruq, bir məclisdə oluruq. Selfie görəndə əsəb başlayır. Aysa, təbii ki, ən əsası odur. Elə olur ki, biz uşaqlarla danışanda deyirik, vəb ki, selfie eləməyək, ehtiyac yoxdur. Bəs yaxşı, xanımların işləməyinə Musa, necə baxırsan? Bax, hələ sən evlənməmisən. Belə quraq sualı. Hələ ki, evlənməmisən, birdən bir qızdan xoşun gəldi. Qızdan amma işləyən qızdır. Ağıllı qızdır, tərbiyəli qızdır, eyni zamanda da çalışan qızdır. Valla, həm ağıllı, həm tərbiyəli qızdırsa, işləməyə niyə problem yaratsın ki? Nə bilim, olur da. Bu da qısqançlıqdan irəli gələn bir şey ola bilər. Yox, mən pis qarşılamıram onu, pis qəbul eləmirəm. Normal qarşılayıram, yəni. Afina xanım, mən sizə fikir verdim ki, bəylər danışdıqca, xanımlar danışdıqca, siz bəzi məqamlarda təsdiqləyirsiniz. Təsdiqlədiyiniz halları eşitmək istəyərdik. Qayıtmaq istəyirəm, siz bayaq sual verdiniz ki, qadınlar çox danışır ya kişilər. Bəlkə də mənim sənətimdən irəli gəlib, mən 40 il bankda işləmişəm və burada daha çox dinləməyi lazımdır, dinləmə, eşitməyi lazımdır ki, nəinki danışmaq. Bundan irəli gələrək mən hesab eləyirəm ki, özüm üçün qadınlar yox, kişilər çox danışır. Özü də temadan elə olur ki, uzaqlaşır, tamam unudur. Görürsən ki, kənarlaşdı lazım olan
belə deyək, situasiyadan. Yəni, danışmaq qabiliyyəti kişilərdə daha güclüdür. Sadəcə onlar onu müəyyən qədər idarə eləyə bilirlər. Amma qadın elə ki, xoda düşdü, dayanmaq bilmir, bax bu da. O bir tərəfdən mən sizin o qısqançlıq barəsində deyirəm. Bilirsiniz, qısqançlıq elə bir hissdir ki, onu istəyir kişi, istəyir qadın. Müəyyən qədər boğmalıdır özündə. Bu, müəyyən bir mədəniyyət, müəyyən bir davranış qaydaları, cəmiyyət arasında qurulan münasibətlər bunu tələb eləyir ki, bugün o da qadından irəli gələr ki, qadın gərək elə bir şərait yaratsın ki, onu qısqanmağa heç situasiya olmasın. Elə bir iş olmasın ki, kişinin haradasa qıcıqlandırsın. Eləcə də kişi, elə qadının kişisi də təbii ki, çalışacaq ki, öz xanımını qıcıqlandırmasın artıq. Yəni, idarə olunmalıdır bu hisslər, mən belə isə bilirəm. Amma mən şahid olmuşam həqiqətən də, üzr istəyirəm, bəlkə də mövzudan kənar olacaq. Qurulan ailələrin bəziləri məsələ qısqançlıq zəminində boşanırlar və soruşanda ki, xanım, sizin probleminiz nə idi? Gözləyirsən ki, çox böyük bir nə isə söyləyəcək və sən ona haqq verəcəksən. Deyir, həyat yoldaşım o qədər qısqancı idi ki, baxdığım güzgüyə belə məni qısqanırdı. Ki, sən güzgüyə niyə baxdın? Sən niyə bəzəndin? Sən niyə mahnı oxudun? Sən bugün niyə gözəl göründün? Niyə gözəl geyindin? Yəni, bu nə dərəcədə düzgündür? Dilarə xanım, siz danışın bu haqda. Mən ona bir xəstəlik kimi deyərdim ki, yəni ki, o kişi yəqin ki, xəstədir. Psixoloji problemləri var. Həqiqətən patologiyadır o. O artıq normal qayda deyil. Bəs bunu necə müalicə etmək lazımdır? Elə yaxşısı odur ki, ayrılmağı məsləhət olar. Bütün ömür boyuna elə ona çürütməli deyil ki. Burada da qadının köməyinə sevgi gəlməlidir. Əgər o sevirsə, əgər o ürəkdən oğlanı qəbul eləyib, onu əl-ələ verib həyat yolu gedirsə, o onu bağışlanmağı da, səhvindən keçməyi də bacarmalıdır. Çünki boşanmaq bu hələ problemin həlli deyil. Aha, əlavəsi var Ağca xanım. İngilis alimi belə bir söz deyib. Qeyd eləyib ki, bayaq qadın necə yaranıb mən demişdim. Qadını deyir düzdür, Allah Taala yaradıb kişinin qabırğasını, amma deyir ondan sonra nə Allah Taala dincəlir, nə də ki qadın, kişilər dincəlir. Belə bir, kişilər də dözməlidir qadınların kaprizlərini. Mən bir sual vermək istəyirdim Afina xanım. Haradasa 5 ya 6-cı sinifdə oxuyardım. Bizim tarix müəllimimizdən eşitdiyim bir fikir var idi. Keçmiş zamanlarda deyirlər ki, qadın və kişi məktəbi ayrı-ayrı olub. Qadınlar ayrı oxuyublar, kişilər ayrı oxuyublar. Və sonra bunları birləşdirmək qərarına gəliblər. Səbəb olaraq bunu vurğulayıblar. Siz də yadınızda saxlayın, yəqin ki, lazım olar nə vaxtsa. Amma düzgün fikirdirsə, yəqin ki, siz də təsdiqləyəcəksiniz. Qadınları cilovlamaq, onları ələ almaq daha çətindir. Nəinki kişiləri. Ona görə də qadınla kişinin məktəbini bərabərləşdiriblər. Hətta partada belə bir qadın bir kişi oturmağına məcbur ediblər ki, o xanımlar o bəylərin yanında istər istəməz utanır, çəkinir, danışdığı sözə fikir verir. Bu həqiqətən də belə mi olub, yoxsa mənim uşaqlıqdan yadımda qalan sadəcə bir uydurmadır? Yox, 50-ci illərin ortalarına qədər həqiqətən qadın kişi məktəbləri ayrı-ayrı olubdur. 50-ci illərin axırlarında bu birləşmə gedibdir. Onsuz da təbiyyət də, Tanrı da bu məxluqu elə yaradıb ki, qadın kişinin, kişi də qadının hisslərini, təsirlərini tarazlaşdırıb bir mükəmməl münasibətlər yaradırlar. Ona görə mən hesab edirəm ki, bu çox düzgün bir qərar olubdur, çox lazımlı yerində olan qərar olub ki, o tarazlıq, o balans yaransın. Bəli. Cəmiyyətdə ki, onlar uşaqlıqdan bir-birinin xəsiyyətinə alışsın, örgənsin, bilsin ki, haradasa kişi, haradasa qadın bir addım geri qoymalıdır ki, müəyyən işlər çərçivəyə düşsün. Çox yaxşı, düzgün məsələ olubdur. Bugün də biz onu cəmiyyətimizdə görürük ki, o vaxtında qəbul olunmuş qərar olubdur. Bəli, bəli, bəli. Bəli, bizim redaktorumuz hal-hazırda deyir ki, qızını döyməyən dizini döyər. Atalar sözünə. Sizin münasibətiniz nədir? Mən 4 qız anasıyam və indiyənə qədər mənim böyük qızımın artıq 40 yaşı var. Maşallah. Mən onlara əl qaldırmamışam. O tərbiyə metodu deyil. Döyüb, bizim analarımız bir şey, döyüb ayağının altı almaqla tərbiyə eləmək olmur.
Əksinə orada əks bir hisslər yaranır. Müəyyən bir qorxu hissləri, qorxu hissləri də olan yerdə artıq o təlbiyənin gözəlliyi, onun incəliyi itir. Ona görə mən hesab edirəm ki, İndi təsirli qadın deyirsiniz. Təsirli qadın heç vaxt qızını döyə-döyə tərbiyə eləməz. Aha. Özünün göstərdiyi nümunə ilə onu tərbiyə eləyər. Mən nəyəmsə, məndən törənin də elə olacaqdır. Bax, bu metod başa qoyulmalıdır tərbiyədə. Bəli, belə də olmalıdır. Sual vermək istəyərdim ki, bugün kimlərdən hədiyə gözləyirsiniz xanımlarımızdan? Dilarə xanım. Bugün gözləyirsiniz ki, sizə kim hədiyə gətirəcək, özdə ürəyinizcə olacaq. Ümumiyyətlə, hədiyənin bir fərqi var mı? Artıq almışam hədiyə. Artıq almışsınız. Nə aldınız, sir deyilsə? Ətir almışam. Ətir almışsınız. Qoxusu ürəyinizcə oldu mu? Dünən bizim mövzumuz elə məhz ətirlər haqqındaydı, hədiyələr haqqındaydı. Yəni, qarşı tərəf bilirdi ki, siz hansı ətri sevirsiniz. Ona görə də ətriniz bitmişdi mi deyə almışdı, yoxsa? Yox, o bilirdi ki, mən hansı ətri xoşlayıram, ona görə də almışdı. Aha, burada bir maraqlı sual da yarandı. 8 martdır, ancaq bizə bəylər mi hədiyə etməlidir? Xanımlar bir-birinə hədiyə edə bilməzmi? Acı xanım, fikirləşir ki, görəsən, bugün hansısa bir xanımə hədiyə edəcək, yoxsa yox? Əlbəttə ki, bugün bütün qadınların bayramıdır. Bəli. Yəni, eyni zamanda bayaq siz vurguladığınız kimi, hətta elə xanımlar var, həmin bugün ad günləridir. Onlar iki qat təbrik gözləyir. Bəli. Və əlbəttə, niyə də olmasın ki? Qadınlar qadınları da təbrik eləyə bilər. Bəs artıq sizin hədiyəniz gəlib, yoxsa hələ gözləyirsiniz, yoxsa yaddan çıxıb? Yox, səhər duranda gördüm, artıq o evlatlarım qoyub stolun üstünə. Evlatlarınız, artıq hədiyə. Nə almışdılar sizə? Dipçəklər, gül, bilirlər ki, mən onların qonuyam. Bəli, xanıma gül yaraşar da, ona görə də güllər hədiyə. Afina xanım, hədiyəniz gəldi mi? Siz bugün səhər 8-9-dan bizi bura çağırmışsınız və mənim sadəcə hədiyələrim çatmadı. Və mən bunu qaydandan sonra qəbul eləyəcəm. Çünki səhəri sizlə açdıq, belə deyək, sizin verilişinizə dəvət aldıq. Amma mən hesab edirəm ki, müəllimə dediyi kimi, qadın qadını da ürəkdən təbrik eləsə, elə tək hədiyə ilə yox, xoş sözlərlə, onun özü də çox xoş təsirət bağışlayır. Təşəkkürümü bildirəm, çox sağ olun. Deyirəm, bəlkə bu dəqiqələrdə yenə bir gözəl musiqi gəlsin. Bəli, bir gözəl ifa gələcək. Bəylərimiz, xanımlarımız üçün yenə ifa edəcəklər. Ümumi, bu musiqi tamaşaçılarımız üçün gəlsin. Buyursunlar. Sevgilim yanıma düştüm. Ey de zaten.
sənə sevgilim. Özün getdin intizarım qaldı ya, məhəbbətin yoxsa gözə gəldi ya. Və belə, sabahın nəbzi verilişi yenidən efirdədir, musiqili dəqiqələr yaşayırıq. Bugün xanımların günüdür, xanımlarımızla bağlı gözəl məlumatlar burada verir bizim dəyərli qonaqlarımız. Və mən bu məqamda istəyərdim ki, gözəl görünürəm, görünmürəm, bilmirəm, amma özüm güzgüyə baxanda dedim, hə, yox, məndə nəsə bir gözəllik var. Bu gözəlliyi də mənə verən hal-hazırda deyəsən libasımdır. Bu libasıma görə mən təşəkkürümü bildirmək istəyirəm Lady Charm mağazasına. Bilirsiniz, Gəncə Molda yerləşir, çox gözəl bir mağazadır, çeşidlərlə bol və məni də bugün sizin qarşınıza onlar bəziyib çıxardılar. Deyir, gözəllik 10-dur, 9-u dondur. Bax, elə bu don da demək ki, məni bugün sizin qarşınızda gözəl görünməyimə səbəb olur. Və mən davam etmək istəyirəm. Xanımlarımıza suallar əlbəttə ki, çoxdur. Amma mən istəyirəm ki, Dilarə xanım bu mövzu ilə bağlı danışsın. Dilarə xanım, psixoloji cəhətdən qadınlar güclüdür, yoxsa kişilər güclüdür? Yox, psixoloji cəhətdən qadınlar güclüdür. Qadınlar güclüdür. Çünki qadınlar kişilərin hər bir kaprizinə dözürlər. Qadınların hər bir kaprizinə dözürlər. Kişilərin kaprizinə dözürlər. Kişilərin kaprizinə dözürlər. Bəs niyə dözürlər? Məcburdurlarmı dözməyə? Ona ailə dağılmalıdır mı? Bəli, bəli, bəli. Ailənin möhkəmliyi üçün qadın hər bir kişinin kaprizinə dözür. Afina xanım, idarə etmədə necə? Kişilər daha yaxşı işlərini idarə edirlər, ailəni yaxşı idarə edirlər, yoxsa xanımlar? Ailəni idarə edən bilirsiniz ki, onsuz da xanımdır. Ailədə bütün qurulan münasibətlər istəyir evlatlarla, istəyir ailə başçısından, başqa ailə üzvlərindən. Bu hamısı qadından gəlir, ondan bəhrələnir. O necə təməl qoyursa, hər şey atılıq onun ətrafında üyüşür, belə deyək. İdarə etməyə gəldikcə, əlbəttə kişilər burada daha üstünlük təşkil edir. Ona görə ki, kişilərin məntiqi düşüncəsi, gücü, onlara daha çox imkan verir. Amma qadın idarə etməyə müəyyən bir kreativlik, müəyyən bir emosiyalar gətirir ki, onlar da çox vacibdir. Mən bayaq dedim ki, mən 40 il bank sektorunda işləmişəm və buradan irəli gələn işlərdən görürəm ki, hətta sahibkarlıqda da, biznesdə də daha davamlı, daha dayanıqlı, səbirli, dözümlü qadınlar olur. Qurduğu işlərin arxasınca axıra qədər gedirlər. Xətirlərinə dəyməsin kişilərin, kişilər isə tez sınır. Sınır və geri durur, ola bilsin təzə iş başlayır, ondan da yaxşı iş qurur. Amma o səbri Allah ona verməyib. Allah o səbri dözümü qadına verdiyi üçün ailədə də, cəmiyyətdə də, biznesdə də mən qadına üstünlük verirəm. Bəzən bəylərimiz xanımlarımızın axıtdığı göz yaşına inanmırlar. Deyilər, Əşi xanımdır də, yenə göz yaşını axıtdı. Bu xanımların sizin fikrinizcə zəifliyidir, yoxsa qadının istifadə etdiyi ən gözəl silahıdır ki, bir dənə burada gözyaşımı axıtsaydım, işlərim həll olunardı. Kim danışsın bu haqda? Bəlkə Rabil danışsın, Rabil yaman güldü, xəyal daha çox güldü. Deyin görək, xanımların gözyaşı silahdır. Mən heç zaman ümumiyyətlə gözyaşı arzulamıram. Gözyaşı da olarsa əgər, bu sevincdən olsa laf gözəl olar. Və mənə elə gəlir ki, heç bir xanım, yəni kişiyə özünü, məsələn, belə deyim də, ağlayıb özünü pis göstərmək istəməz mənə elə gəlir. O ağlayırsa əgər, ürəkdən ağlayır. Amma kişi elə edir ki, nəsə bir problem olarsa əgər, ona görə ağlayır. Yəni, hansısa bir işini açdırmaq üçün ağlayırsa, mən heç nə deyə bilmərəm bu barədə. Bəs yaxşı, onda siz ayıra bilərsinizmə ki, birdən görürsünüz, hansısa xanım ağlayır, deyirsən ki, bu işini elə aşırmaq üçün ağlayır. Biz ümumiyyətlə incəsən adam olduğumuz üçün özünüzdə yaxşı bilərsiniz ki, bu sahədə aktorlar da görmüşük, məsələn, biz başa düşürük ki, məsələn, o, aktorluq eləyir, yoxsa həqiqətən ağlayır. Yəni, belə bir şeylərlə çoxmu qarşılaşırsınız?
Hələ ki qarşıma çıxmayıb. Çıxmayıb. Yəni evdə elə bir şey yoxdur bizdə hələ ki. Xəyal sizin fikirlərinizə güldü bayaqlar başlanğıcda. Xəyal bəy, niyə güldüz? Qadınların göz biraz yaşı, yəni... Biraz şablon danışdı, onun üçün güldü. Necə? Biraz şablon danışdı, onun üçün güldü. Əlbəttə ki. Təbii ki, həqiqətən də. O, indi ola bilər ki, siz dediyiniz kimi, bəyək siz də vurguladınız o silah məsələsi. Yəqin ki, inşallah bizim qarşımıza elə biri çıxmayıbdır. İndi Musanı deyə bilmərəm, çünki Musa hələ subaydır. Yəni, mən tutmamışam elə bir şey ki... Musa da evlənsəydi, canlı qarardı sizdə. Təbii ki, onda tamamlanacaq inşallah. Aha, Musanın fikri nədir bəs? Ağlayan qadın görmürsən, Musa? Valla, mənim fikrim odur ki, siz deyirsiniz silah kimi əlində, belə qadınlar da var da, yəni... Mən hamımız bilirik ki, belə qadınlar da var. Yəni, sırf silah kimi əlində tutub, yəni göz yaşı ağıdır ki, ya, ağlayır, amma içindən gələn bir şey deyil. Elə onda belə çıxır ki, xanımlarda aktyorluq qabiliyyəti daha güclüdür. Mükəmməl. Afina xanım razılaşır bu fikirlə? Yox, razı deyiləm. Aha, hətta. Buyurun. Qadın çox emosional varlıqdır. Və mən deyərdim ki, göz yaşı müəyyən qədər onun silahıdır, müəyyən qədər də onun əsəbinə zərər gətirən bir şeydir. İstəməzdim ümumiyyətlə qadınlar bu silahdan istifadə eləsinlər, xüsusilə tez-tez. Amma həyat da gətirir, elə nöqtələrə çıxardır ki, qəm üçün də göz yaşı tökürlər. Ona görə göz yaşı tökən qadınlara xahiş edirəm, situasiyaya uyğun baxın. Qəmlənirsə, bu təbii göz yaşlarıdır. Yox, naz eləyirsə, onda onu götürün o nazı. Götürməlisiniz də. Mən belə hesab edirəm. Bəli. Ağca xanım necə hesab edir bəs? Mən belə fikirləşirəm ki, göz yaşı emosional bir hissləri göstərəcək bir yaşlardır. Yəni, əgər qadın ürəkdən inciyirsə, o göz yaşları gəlir. Allah heç bir qadını ağlatmasın. Onu istəyərdim. Psixologumuz Dilarə xanımın fikrini də eşidək və digər sual artıq məndə hazırdır. Ki, bu da çox maraqlıdır, inanıram. Mən kişilərimizdən xahiş edərdim ki, hər zaman çalışsınlar qadınlarımızı ağlatmasınlar. Göz yaşları olmasın qadınlarımız. Sualım isə budur ki, deyilər kişilər ağlamaz. Niyə? Kişilərin də gözü var. Göz yaşı var. Niyə ağlamaz ki? Yəni, kişi ağlaya bilməzmi? Əgər ona nəyisə bir şey təsir edibsə? Niyə də ağlamazsın? Ağlaya da bilər. Çox vaxtı qadınlar ağlayan kişiyə biraz da yaxşı baxmırlar, zəif görürlər. Buna fikrinizi mikrofona danışırsınız. Kişi hər zaman ağlamır ki. Onun elə bir müddət olur ki, elə bir emosional bir vaxt olur ki, o zaman ağlayır. Ona da ki, biz qadınlar dəstək olmalıyıq. Heç olubmu ki, göz yaşı axıtmısınız? Aha, deyəsən, xəyalın sözü var. Deyəm, təbii ki, olub. Hansı hallarda olub? Xəyal bəy? Hint filmlərinə baxdım. Onda sən şox vaxtı çox ağlamsan. Yox, təbii ki, insan həyatında göz yaşı da olur, sevinçli dəqiqələr də olur. Yəni, insan ağlayırsa, gülürsə, yox, siz ağlamamaqdan danışdınızsaq. Yəni, insan, kişi ağlamırsa, deməli, o yaşamır da. Yəni, insan həyatında olur belə şeylər. Yəni, mən şəxsən öyə olubdur ki, ağlamışam. Təbii bir şeydir. Sadəcə bizim kişilərdə bir xüsusiyyət var ki, özünü güclü göstərir. Ay, o kişi ağlamaz deyil. Yəni, o demək deyil, hər dəqiqə ağlayırıq. Sadəcə ola bilər insan həyatında, yəni kişilər də ağlaya bilər. Qadın var ki, ona bir hədiyəni təqdim edəndə belə göz yaşları axıdır. Qadın var ki, ona bir xoş söz deyəndə belə göz yaşını axıdır. Yaxşı, onda bunda da mı saxta baxmaq lazımdır, hə, Rabil? Hədiyə təqdim edirsən, qarşı tərəf o hədiyəni görüb çox sevinib və göz yaşı axıdır. Mən bir az öncə də qeyd etdiyim kimi, arzu edirəm xanımlarımız hər zaman ilə sevincdən ağlasınlar. Kişilərimiz də ki, valla, mən... Çox istəmişəm ağlamaq, həqiqətən. Ancaq ki, mən də özüm təhlükdə də alınmır bu məsələ. Dostlarım tərs-tərs baxdılar.
Həqiqətən deyirəm. Dilara xanım, sizcə Rabil bəyin bir problemi mi var? Çox istəyir bağlamaq, amma ağlaya bilmir, bağlamır. O emosiyalarını üzə çıxarda bilmirdi, ona görə də ağlamaq gəlmirdi ona. Bəs nəyin eməlidir? Sizə müraciət etməlidir, sizə danışmalıdır hər bir dərdini. Allah dərddən hamımızı uzaq eyləsin əlbəttə ki. Hər bir kəsin ehtiyac var ki, psixoterapiyana da psixologa getsin, psixologdan məsləhət alsın. Hər bir kəsin ehtiyacı var. Mən inanıram ki, psixologlarla bağlı biz bir mövzu açsaq, bu çox uzun olacaqdır. Amma bu sual əgər məndə yarandısa, deməliyim. Ona görə deyirlərik, qadın danışırsa, artıq danışır. Psixologa çox vaxtı müraciət etməkdən çəkinirlər. Bəli. Niyə? Hal-hazırda biz onunla çox üzləşirik. Bəzən pasiyent müraciət edəndə deyir ki, mən axşam gəlimmi, saat 7-də gəlimmi? Yəni, məni o mərkəzə gələndə görən olmasın. Amma get-gedə marifləşirik, get-gedə hər bir kəs başa düşür. Psixoloq nədir, psixoterapiya nədir, müraciətlər çoxalır get-gedə. Çoxalır. Bəs qadınlar daha çox müraciət edir, yoxsa kişilər? Bəli, qadınlar çox. Demək ki, qadınlara müraciət edir, çox təsir edirlər. Bəli. Bunun aradan qaldırmaq üçün psixologa müraciət etmək lazımdır. Biz də çalışırıq, əlimizdən gələn köməkliyə edirik. Bir də belə bir söz var ki, deyirlər, xanım sözünü dediyi, açıq sözlü olduğu üçün, ürəyində sözü qalmadığı üçün, hər bir hissini biruzə verdiyi üçün çox yaşayır. Afina xanım, maraqlı gəldi sual sizə. Buyurun. Maraqlı gəldi, bəli. Həqiqətən də statistikada göstərir ki, kişilər üçün orta həyat müddəti 65-70 yaş arasıdır. Qadınlar 72 hətta 80 yaşına qədər çatırlar. Ancaq bu, bizim həyat, mən elə hesab edirəm, bizim həyat tərzimizdən irəli gəlmir. Bunu təbiətdə, təbiət belə qoyub, Tanrı belə qoyub bu qararı ki, o ana funksiyalarını daşıdığı üçün ona bir qədər artıq ömür verir ki, gördüyü işləri tamamlasın. Kişi müəyyən bir yaşda o funksiyaları bitirir, ailəni təmin elədi, evladı qaldırdı, hər şey rahatdır, görürsünüz ki, heç səhhətinə belə fikir vermir və dünyasını dəyişir. Amma qadın elə Allahın ona verdiyi o səbrə, o dözümə görə daha uzun yaşayır. Bayaqdan bu mövzu ilə danışdığımız ərəfədə fikirləşirəm. Görəsən, mən heç hər hansı bir kişini ağlayarkən görmüşəm, mi yadıma düşdü. Yəqin ki, bunu burada ata olan bəylərimiz təsdiqləyərlər. Həqiqətən də mən görmüşəm ki, bir bəyin qıcağına öz övladını verirlərsə, həmin zaman həyəcanını da görürük bəyin, artıq o göz yaşını da görürük. İndi bilmirəm, orada yəqin ki, sevinç göz yaşıdır. Mən ancaq bəyləri bax, belə görmüşəm. Və siz bayaqları iki musiqi ifa etdiniz. Biri Nazəndə sevgilim yadıma düşdü, amma digəri hansıydı bilmirəm. Orada mən biraz kövrəldim açığı. İstəyirəm ki, bu kövrəkliyi aradan qaldıraq. Sizdən bir gözəl ifa gəlsin ki, ekran qarşısında əyləşən izləyicilərimiz də əl qaldırıb oynasınlar. Ən çoxdakı xanımlarımız desinlər ki, nə yaxşı ki, dünyada bizə bir gün ayrılıb və biz bu bir günü gözəl yaşayırıq. Buyurun, musiqi töhfənizi. Bilə-bilə Nədən belə qalxdıq zeynə Ay göz yaşımız dönüb seynə İndi günah nə səndədir, nə məndə Hər ikimiz bilə-bilə Nədən belə qalxdıq zeynə Ay göz yaşımız dönüb seynə İndi günah nə səndədir, nə məndə
anı sudan durur. Hərəmiz bir evin nuru, həm yaşamın həm də duru. İndi günah nə səndədir, nə əməldə, aydan anı sudan durur. Hərəmiz bir evin nuru, həm yaşamın həm də duru. İndi günah nə səndədir, nə əməldə. Təşəkkür edirik, çox sağ olun. Dəyərli dostlar, bu musiqi töhfənizə görə hər birinizə minnətdarlığımızı bildiririk. Demək olar ki, verilişin sonuna çox az bir məqam qalıb, az bir vaxt qalıb. Bu yerdə, sual etmək istəyərdim ki, bugün ola bilər ki, kimsə sizə pul hədiyə etdi. Sizcə puldan hədiyə olarmı? Gülür bizim Ağca xanım. Niyə olmur? Olar. Bəs nə qədər olsa yaxşı olar. Nə qədər çox olsa o qədər yaxşı olar. Bəli. Afina xanım da... Qadınların problemi qutarmır. Pul mövzusunda bilirsiniz, o hamımızdan yaxşıdır. 40 illik fəaliyyəti var. Afina xanım, fikrinizi. Mən bu 40 il müddətində öyrənmişəm pula bir iş aləti kimi baxmağa. Ona görə hesab edirəm ki, pul hədiyə deyil. O pulu verib o xanımın xoşuna gələn, onun əməlinə yarayan bir qiymətli bir şey alınsa, o daha yadda qalan olur. Nəinki o pulu aparıb gedib qazanazada verəcək, ondan sonra da onun heç bir mənası olmayacaq. O artıq belə deyək də, hədiyə deyil. Hədiyə sayılmır. Yox. Baxın, yaşadığımız bu dönəmdə ümumiyyətlə, pulun çox rolu var. Hər birimiz yaşayırıqsa, həyatımızı gözəl yaşamaq istəyiriksə, pula ehtiyacımız var, onu qazanmaq üçün hərəmizin bir iş fəaliyyətimiz var. Amma buna baxmayaraq yenə deyirlər ki, pul əl çirkidir. Bəs yaxşı, səhv edirlər, səhv edir deyir bəylərimiz. Afina xanım cavab verəcək buna, səhvdir ya düzdür? Pul əl çirkidir deyilənlər bir qədər səhv edir. Çünki mən bir bankir kimi hesab edirəm ki, pul əgər devlətin rəmzidirsə, ona əl çirki demək olmaz. Mən bir vaxtı çox çıxışlar eləyirdim ki, xahiş edirəm, toylarda pulları səpirsiz yerə, bəynin gəlinin başına və yaxud çaba. Bu düzgün münasibət deyil. Siz devlətin rəmzini tapdalayırsınız və yaxud onu aşağılaşdırırsınız, belə deyək. Amma pul həqiqətən bir maliyyə kimi, maliyyə dəstəyi kimi çox vacibdir hamımızın həyatımızda. Sadəcə onun qazanış yolları, onun götürüb tapılma yolları gərək halal olsun ki, o puldan siz xeyir tapasınız. Bir haram olmasın, qalan yerdə nə qazana bilirsiniz, xeyrinizə işlənsin və istəyərdim ki, hamınızın Allah ruzunuzu bol eləsin. Aha. Qadınlar deyirlər ki, şopinqlə çox yaxşıdır. Deyirlər ki, yox, fakt olan budur.
bəy qazanır, gətirir, xanım xərcləyir və hətta xanımların adı çıxıb ki, pula bədxərc olan elə xanımların özüdür. Bu fikirlə bəylərimiz razılaşır mı? Sizcə daha bədxərc xanımlarımızdır, yoxsa bəylərimizdir? Mən düşünərdim ki, qarşılıqlıdır. Bəylər də çox xərcləyirlər. Ola bilsin ki, geyimə çox xərcləmirlər. Kafelərdə, restoranlarda, oyunlarda və digər onların həyatlarını əyləncəli keçirdiyi məqamları var ki, orada daha çox pul xərcləyirlər, amma qazancda heç bir şey ortada yoxdur. Xanımların isə xərclədiyi pulların əsasında qazandıqları bir şey var. Geyimləri, kosmetikaları, çantaları, ayaqqabıları. Ümumiyyətlə, elə yaxşı olar ki, kişilər də, qadınlar da bədxərc olmasınlar. Ancaq ki, məsələn, o auditoriyada nasıldır, düşdüyün auditoriyada nasıldır ki, orada məsələn bizdə musiqiçilərdə belə bir şey var ki, pul xərcləməyə məcbursan. Məcbursan. Bəli, pul xərcləmək lazımdır həqiqətən də. Ancaq xanımlarımız da müəyyən qədər geyimlərə biraz az miqdarda pul xərcləsələr biraz laf yaxşı olar, mənə elə gəlir ki. Olur ki, evdə nə isə lazımdır, sizinlə bərabər şəhərə, mağazalara getmək məcburiyyətindədirlər və pul sizin cibinizdədir. Olur ki, nə isə istəyirlər, bunun qiyməti, miqdarı 10 manatdırsa, siz bundan razılaşmırsınız. Yəni, biraz xəsisliyi eləyirsiniz də. Olur mu belə bir şeylər? Ümumiyyətlə, bizdə belədir ki, yəni mən özümlə danışıram, mağazaya getmək lazımsa, hansı mağazaya gedirsə, mən məsələn çöldə gözləyirəm, müəyyən miqdarda hansısa pul verirəm, özləri alıb çıxırlar. Yoxsa mən qarışmıram ki, o qadınlar mağazasında nəsə endirim eləmək zəhb elə. Amma mən düşünürəm ki, bugün bəylərimiz kisəsinin dibini açsalar yaxşıdır. Çünki onlar xanımlarımız üçün gözəl hədiyələr almalıdırlar, yaxşı da pul xərcləməlidirlər, xəsislik olmaz. Olan yerdə. Olan yerdə. Fasilədən dərhal sonra davam edirik. Ürəyimi alqan etdin, heç küsməyi geridirmi?
Deməli, heç küsməyin yeri deyil. Bugün də ümumiyyətlə cütlüklər, küsənlər də varsa, mütləq şəkildə barışacaqlar. Amma belə bir şey də var, deyirlər, bəylərin çoxusu 7 mart günü gedirlər. 8 martı tarixdən silirlər, 9 mart günü də geri qayıdırlar. Bu doğrudurmu? Bilmirəm, amma bizim qısa fasilədən, gözəl musiqili dəqiqələrdən sonra sabahın nəbzi verilişi davam edir və alış-verişdən danışırdıq biz, pul xərcləməkdən danışırdıq, Afina xanımın da əlavəsi var. Buyurun. Mən o gəncin danışdığı ilə razıyam ki, xərclərdə, ümumiyyətlə, məsrəflərdə bir qədər əlini qısmaq lazımdır. Aha. Ona görə ki, başqa ailə büdcəsi planlaşdırılan bir şey olmalıdır ki, bu sizi o çətinlikləri, o təsadüflərdən müdafiə eləsin. Ailə büdcəsi formalaşır, ailənin ehtiyacından irəli gələn, sizin böyüklüyünüz onda olsun ki, o ehtiyacları qarşılamaqla müəyyən ehtiyatlar da yaradasınız. Onda siz xanımınızın yanında, dükkanə gedəndə ona deməyəcəksiniz, bu bahadır, bu ucuzdur. Siz biləcəksiniz ki, sizin ehtiyatınız nədir və mən çox istəyərdim ki, ailədə ailə büdcəsinin formalaşmasında hər iki, cütlüyün hər iki nümayəndəsi iştirak eləyə. Qadının hissiyatı ilə kişinin logikası üstə düşəndə ailə büdcəsi çox gözəl işləyir. Bəzən xanımlar amma başa düşmək istəmirlər. Həftə içərisində 3 gün toy varsa da, üçünə də başqa-başqa libaslar alıb geymək istəyirlər. Bu zamanda evdə münaqişə başlayır. O da başa düşürülməlidir və mən o ehtiyat yaratmaq demək deyəndə elə xərcləri qarşılaması deyirəm. Toya hər gün getmir ki, xanım. Qoy olsun, ayda bir 5 dəfə toya gedir. O bəyin də borcu odur ki, onu 5 dəfə bəzəndirsin, ortalığa çıxartsın. Onun baş ucalığıdır. Aha, amma büdcə imkan verirsə əlbəttə. Əlbəttə. Büdcə imkan verirsə. Büdcədən kənarlaşmama şərti ilə. Dilarə xanım, qadınlar bağışlayandı, amma unutmur. Kinlikləri də olur. Kin daha mı çoxdur deyirsiniz xanımlarda? O qədər də yox. Bir müddətdən sonra yaddan çıxır. Yaddan çıxır. Bəli. Çox maraqlıdır. Hər hansı bir kişinin onun nəvazişi, onun yaxşı söz deməyi o zaman onu yadından çıxır. Yadından çıxır. Yəqin ki. Deyir, qadınlar sevilmək üçün yaradılıb, anlamaq üçün deyil. Ağca xanım, qadınlar ancaq sevilməlidir mi? Qarşı tərəfi başa düşməməlidir sizin zənninizcə? Yoxsa elə qarşılıqlı daha bir-birlərini sevməlidirlər? Əlbəttə ki, qarşılıqlı olsa daha yaxşı olar. Amma qadınlar deyir Bəli. Ki, bəy bizi daha çox sevməlidir ki, nəyin ki biz onu? Qadınlar belədir də, həmişə nəvaziş gözləyir. Həmişə onların kişiləri özündən üstün bilir və onlardan daha çox şey gözləyir. Mən burada bəylərə sual etmək istəyərdim ki, bağışlamaq sizcə, yəni bir hadisə baş verərsə, daha çox bəy tərəf bağışlayır, yoxsa xanım? Xəyalın fikirləri var. Təbii ki, ümumi bəşərin yaradanı bağışlayan və mehribandırsa, insanlar təbii ki, bundan uyğun olmalıdır ki, insan bağışlamağı bacarmalıdır. Mən belə başa düşürəm. Dilarə xanım dedi ki, xanımlar kinli olurlar. Xanımlar indi təbii ki, hamısına şamil deyil bu. Təbii ki, hamısına şamil deyil, necə də kişilərdən də söhbət gedəndə, kişilər də eləsi var ki, kinli olur. Hər şeyi yadında saxlayır, həmçində qadınlarda, mən belə başa düşürəm. İndi yəqin xanım deyirsə, Elədir, hə. Bugün 8 martdır düzdür. Xəyal, bəs niyə həmişə xanımlar sevilməyi, diqqəti, qayğıyı gözləyirlər? Yəni, qadın da o diqqəti, qayğını göstərməməlidir mi ki, zənnincə düşünürsən? Zərif məxluqdur təbii ki, xanımlar. Yenə eyni şeyə gəlib çıxırıq ki, qadınlar zərifdir, qadınlar incədir, qadınlar anadır, bacıdır. Məsələ ona görə də onlar üçün hər şey eləməli. Dilarə xanım nə isə demək istəyirdi? Yox, yəni demək istəyirdim. Ki, qadın həyatda incədir, zərifdir, müqəddəsdir. Çalışaqın qadını incitməyəyin. Yəni, onu demək istəyirdim ki, kişilərə ki, qadını incitməyəyin.
Ümum bəşər adətən qadın da bir 3 gün kin saxlayır ki, kişi ona nəvaziş göstərsin də. Yəni misal üçün bir 2 gün, 3 gün ki, kişi də ona bir nəvaziş göstərsin, sevgisini göstərsin, çağırsın, bağışlatsın özünü. Aha. Bayaqlar ilə dostlarımız ifa etdilər ki, heç küsməyin yeridimi? Daha çox da yəqin ki, küsüb inciyən xanımlar olur, hə? Bəs onda ilk barışan tərəf hansı tərəf olur? Görəsən. Təbii ki, yenə də qadınlar. Razılaşırsınız deyil. İlk addımı kişilər atır. Addımı kişilər atırsa amma da qadın da uzun çalışır, onu bağışlayır. Qarşılıqlı olsa daha yaxşı olar. Dedin xəyal. Niyə sevgi etirafı varsa da burada ilk addımı yenə bəy atmalıdır? Bir xanım bir bəyi sevib ona sevgi etirafı edə bilməzmi ki? Yəni, nəyə görə? Edə bilər. Musa deyir, edə bilər. Yəni, mən ona görə evlənmirəm, deyir Musa. Elə ona görə də gözləyir ki, kimsə ona desin ki, səni sevirəm. Musa, deyəsən, belədir, ha, vəziyyət? Afina xanım. Bəli. Niyə ancaq bəylər xanımlara deməlidir? Mən elə hesab etmirəm, qızım. Hesab i̇stər edirəm, evlilik təklifi, istər sevgi etirafı. Mənə elə gəlir ki, bu... Devr binadan belə qoyulub, belə də getməlidir. Güclü tərəf etiraf etməlidir ki, mən sənin qarşında diz çökürəm və səni sevirəm, səni həyatıma dəvət edirəm. Ancaq əks olanda bu bir qədər mənim üçün qəbul olunmazdı. Qəbul olunmazdı. Bəli. Və qaldız, bağışlamaq söhbəti deyirsiniz, bağışlamağın özü bir böyüklükdür. Ona görə kişilər bağışlaya bilsə, tez keçsə onun üstündən, o bir daha onların böyüklüyünü təsdiq eləyən bir amildir ki, siz bir adım bir əli gələ bilirsiniz, bağışlaya bilirsiniz. İstəyərdim elə barışmağa cəhd eləyən kişilər olsun həmişə. Kişilər olsun. Acı xanım, siz necə fikirləşirsiniz? Belə fikirləşirəm ki, bizim milli mentalitetimiz var. Həmişə onu qorumuşuq, saxlamışıq. Yəni, həmişə belə görmüşük ki, ata-babadan, oğlan evi qız evinə elçi gələr. Aha. Oğlan evi qız evinə elçi gələr. Bəli, bəli. Elə buna görə də etiraflar ancaq? Buna görə də bəli, etiraflar yəqin ki, bəy tərəfdən olmalıdır. Bəy tərəfdən olmalıdır. Bəli. Bu mövzu ilə bağlı siz ümumiyyətlə demək olar ki, danışmadınız pul və bədxərçlik. Siz özünüzü bədxərç hesab edirsinizmi? Bədxərç olmuşam. Zamanında. Zamanında. Yəni, ailənin əsasını onun maddi bazası təşkil edir. Bugün də hər şeyi müəyyən çərçivədə saxlamaq lazımdır. Yəni, hər bir problemə qarşı gəlmək üçün, bəli, müəyyən o sərhədləri keçmək. 8 mart, bədxərçlik dedi, 8 mart bir gündür. Sabah da 9 martdır. Hər günü gözləməlidir və bütün ailədə bəlkə də kişilər utanar, onu eləməz, amma qadınlar onu fikirləşməlidir. Çünki ailədə, bayaq da dedik, qarşılıqlı olmalıdır, ailə qorunmalıdır, ailəyə müqəddəs bir ocaq kimi baxılmalıdır. Milli mentalitetdən danışırıq. Burada bir mövzu mənim diqqətimi cəlb elədi. Demək olar ki, çox qlobal bir mövzudur. Xanımla bəyin bir kafedə əyləşməyi və hesabı xanımın verməməyi və ancaq və ancaq bəy verməlidir. Bu nə dərəcədə doğrudur? Hər zaman görmüşük ki, hər hansı bir qadınla kişi, hər hansı bir kafeyə gedirsə, hər zaman jesti kişi eləməlidir. Jest sayıldığı üçün məhz kişi etməlidir. Amma bilmirəm, ola bilsin ki, bəli, Afina xanım nə deyəcək? Mən xanımla razıyam. Biz nə Alman deyilik, nə Fransız deyilik, nə başqa millətin nümayəndəsi deyilik ki, əlimizi cibimizə salaq, kişinin yediyi çörəyin pulunu verək. Aha. Mən bunu bir növ... Kişini alçaldan bir fakt sayıram. Aha. Hesab edirəm ki, o kafeyə dəvət eləyən də kişidir. Təbii ki, o cibinin ölçüsünü bilir ki, o kafeyə aparır xanımı. Aha. Və buna binəmdə hərəkət eləyir. Hər zaman kişini uca tutmaq lazımdır ki, onun gözündə də ucalasan. Çox doğru bir fikirdir. Və bayaqları demək istədim ki, ümumbəşər yaranandan bəri qadınlar nə istəyir sualı hələ də... verilir və bu qadınlar nə istəyir? Bilən var mı bu sualın cavabını? İlk öncə qadın olunca ilk öncə nə istəyir? Ana olmasını istəyir. Aha. İlk öncə. Mənim Ağca xanım nə deyər?
ki, kadınlar sizin fikrinizcə nə istəyir? Bir xanım kimi, həyatda mı istədiyinizdir? Onların istəməyi qurtarası deyil. Qadınlar həmişə istəyir, hakimiyyət istəyir. Ancaq hər şeyi çərçivədə. Və kişilər də yəqin ki, onlardan çox irəli getməsindən qorxur. Nə mənada qorxur? Axı, qadın zərifdir, qadın incədir, ayağına daş deyə bilər, Allah eləməmiş. Belə bir şeydən. Aha, Afina xanımın fikri ilə də artıq bu verilişin biz sonuna gəlib çatırıq. Yekun. Qadın nə istəyir? Qadının bütün maraqları irəli gəlir onun evladlarının, ailəsinin və yaşadığı dünyanın sakitliyinə, sabitliyinə, böyük maliyyə imkanlarına. Bütün istəkləri buradan əmələ gəlir. Kaprizdən, özbaşınalıqdan yox. Ona görə hesab edirəm ki, qadının istədiyinə cəmiyyət qulaq asmalıdır hər zaman. Və belə bir misal var bizim eldə deyir, qadının dediyini eləmə, məsləhətinə qulaq as, amma eləmə. Bu çox səhv fikirdir. Mən demirəm, onun dediyini eləyin, amma onun dediyi mütləq qərarlarda, qanunlarda, cəmiyyət münasibətlərində əks olunmalıdır. Bəli, qadınların istəyi yenə də bilinmir, bitib tükənməz, çox gözəl, zərif, incə varlıqlardır. Yaxşı ki, bu qadınlar var. Mən də qadın olduğuma çox sevinirəm, həqiqətən də. Sizi bir daha təbrik edirəm. Ekran qarşısında əyləşən tamaşaçılarımızı təbrik edirəm. Verilişimizi izlədiniz, çox sağ olun. Bəylərə də xüsusi təşəkkürümü bildirirəm. Ailənizdəki xanımları təbrik edirəm. Və bugün bu gözəl məqamda gəlib bizim əziyyətimizi çəkdiniz. Bu isə bizə çox xoşdur. Və son olaraq yenə mən geyimim haqda təşəkkürümü bildirmək istəyirəm. Lady Charm mağazası gördüyünüz bu libasla bugün məni sizin qarşınıza çıxarıb. Gəncə Molda yerləşir gözəl keyfiyyətli geyimləri ilə, xanımlarımızın zövqünü oxşayan geyimləri ilə hər zaman sizin istəklərinizi nəzərə alır. Və son olaraq mən istəyərdim ki, musiqiçi dostlarımız, M-Trio qrupu buyursunlar, bir gözəl musiqi səsləndirsinlər. Bununla da biz sizinlə sağollaşırıq. Həftənin birinci günü görüşmək ümidilə. Buyurun, çox sağ olun. Özün əcəb gözəl sən, dirin canı incidəndi. İncidəndi, incidəndi, dirin canı incidəndi. İncidəndi, incidəndi, dirin canı incidəndi. Dirin, dirin, dirin canı incidəndi. Sənin dirin yaman canı incidəndi. Dirin, dirin, dirin canı incidəndi. Sənin dirin yaman canı incidəndi. Gönlüm senden, yüzüm gülür bir
ayaklar yar.